Salam uşaqlar. Bu gün sizə 5-ci bölmənin izahını verəcəm. Başlayırıq 1-ci sualdan. Hansı sözlərin hamısı yalnız isimlərdir? Burda cavabımız olacaq C variantı. Həqiqətən də həyət, oxucu və avtobus sözləri hər üçü isimdir. A variantı niyə görə olmaz? Çünki ibtidai sözü sifətdir. B variantında mən sözü əvəzlikdir, ham sözü əvəzlikdir, ham ham hamar sözü sifətdir. D variantında yenə gəlmək sözü feldir, aşağı sözü zərfdir. E variantda hərdən bir sözü zərfdir, əyani sözü sifətdir. Ona görə bir düzgün cavabımız qalır, o da C variantı. Gəldik ikinci sualımıza. Cümlələrdən birində toplu isim işlənib. Baxırıq ki, C variantında dəstə sözü toplu isimdir. 3-cü sual klasser tamamlayan nümunələri müəyyən edin. İnsan anlayışı bildirən düzəltmə isim olsun. Yəni burada iki şeyə biz fikir verməliyik. 1 düzəltmə olmalıdır, 2 insan anlayışı bildirməlidir. Baxırıq. Yazıcı sözü düzəltmə isimdir və insan anlayışı bildirir. Yazmaqdan yazı, ondan da yazıcı yaranıb. Qardaş sözü insan anlayışı bildirsə belə sadə ismdir, ona görə 2 olmaz. 2 olan variantlar çıxırıq. 4-cü. Qardaşım gəl. Bəli, bu da düzəltmə ismdir. Qardaş sözün köküdür, m, qrammatik şəkilçidir, gəl leksik şəkilçidir və insan anlayışı bildirir. Cavabımız olacaq 1 4 E variantı. Bibi qızı isə mürəkkəb sözdür, ona görə olmaz. 4-cü Xoşbəxtliyi özün qazanmalısan cümləsindəki ism hansı məna növündədir? Burada ismimiz xoşbəxtliyi sözüdür. Bu ism də bildiyimiz kimi mücərrəd sözdür. Ona görə cavabımız olacaq A variantı. 5-ci. Hansı cümlədəki ümumi ismi xüsusi ism kimi də işlətmək olar? Cavabımız olacaq D variantı. Camal gedər, Kamal qalar. Bu atalar sözünü biz tapşırıqlarda da işləmişik. Cəmal üz gözəllikdir, kamal isə ağıldır. Yəni insan üz gözəlliyi gedər, amma ağılı yerində qalar. Burada cəmal və kamal sözlərini həm ümumi isim kimi, həm də xüsusi isim kimi düşünmək olar. 6. Yaxın mənalı sözlərin birləşməsindən əmələ gələn mürəkkəb isimlər. Burada da biz iki şeyə fikir verməliyik: 1. yaxın mənalı sözünə, 2. mürəkkəb isim olmasına. Burda cavabımız olacaq A variantı. Yol iz, söz söhbət, eloba. Hər üçü yaxın mənalı sözlərin birləşməsindən yaranıb və hər üçü mürəkkəb isimdir. Yəni digər variantlara fikir verənə görəyük ki, bir çoxu zərf və ya mürəkkəb sifətlərdir. Ona görə yaxın mənalı sözlərin birləşməsindən yaransalar belə isim olmadıqlarına görə digər variantları götürə bilmərik. 7 İsmin yiyəlik halında olan söz işlənmiş cümlələri müəyyən edin. Deməli, cavabımız olacaq 1. Dərənin sözündəki -in yiyəlik hal şəkilçisidir. 3. Qələmin ucu -in yenə yiyəlik hal şəkilçisidir və cavab olacaq 6. Ədəbiyyatın sözündəki -ın yenə yiyəlik hal şəkilçisidir. Digər variantlarda bizi çaşdıra biləcək söz bir dənə ikinci cümlədəki sözlərin sözüdür. Burdakı in yiyəlik hal şəkilçisi deyil, mənsubiyyət şəkilçisidir. Yəni sənin sözlərin. Gəldik 8-ci testimizə. Uyğunluğunu müəyyən edin. 1. Sadə mücərrəd isimlər, 2. Düzəltmə mücərrəd isimlər, 3. Sadə konkret isimlər. Baxırıq. 1-ə yazacağıq D. Arzular sözü sadə mücərrəd isimdir. 2 yazacağıq. A D. Yəni gözəllik sözü düzəltmə mücərrəd isimdir və sadəlik sözü də düzəltmə mücərrəd isimdir. 3-ə də yazacağıq. B E. Yarpaqlar sözü sadədir, konkret isimdir. İlan sözü də sadədir və konkret isimdir. Gəl 9-a. İsimlərin məna qrupuna görə uyğunluğunu müəyyən edin. 1. Mücərrəd anlayış bildirənlər. Mücərrəd anlayış bildirən ismimiz olacaq 1-ə -a, A. 2. Cansız əşya anlayışı bildirənlər. 2-yə olacaq cavab C və D, yəni güzgü və kompüter sözləri cansız əşya anlayışı bildirir. 3. İnsan anlayışı bildirənlər. İnsan anlayışı bildirən isə məktəbli və dəmirci sözləridir. 10. Sözlərin lıq şəkilçisi artırmaqla mücərrəd mənalı ismin düzəlməsində uyğunluğunu müəyyən edin. 1-ə olacaq B variantı, yəni müəllimlik sözündə lıq şəkilçisi ismə artırılıb. Daha sonra olacaq D variantı Dostluq sözündə də yenə dost isminə lıq artırılıb və E variantı. Kişilik sözündə də yenə kişi isminə lıq şəkilçisi artırılıb. İkinci, sifət artırılıb. Sifətə artırılan olacaq A variantı, yəni yamanlıq və pislik. Hər ikisinin kökü sifətdir. Saya artırılan isə olacaq C variantı. Yəni birlik sözündə bir sayının üzərinə lq şəkilçisi artırılıb. B variantı. Ümumi isimlərdən birini xüsusi isim kimi də, ə, kimi də işlətmək olar. Cavab olacaq B. Bənövşə sözü, yəni bənövşə sözünə həm qız adı kimi, həm də gül adı kimi işlədə bilərik. Həm ümumi, həm də xüsusi isim olur. 2-ci Cəmalın dünyaya daim nur saçır, Hüsnün ismətinin pənahındadır. Altından xətt çəkilmiş sözə aid səfi müəyyənləşdirin. İsimdir, düz cavabdır. Sadədir, düz cavabdır. Çünki burada leksik şəkilçi yoxdur. Pənah sözün köküdür. -ın qramatik, da qramatikdir, qramatik şəkilçidir. Konkretdir, bu artıq səfdir, çünki mücərrəd isimdir, ümumidir, düzdür, yerlik haldadır, bu da düzdür. Burdakı da də şəkilçisi yerlik hal şəkilçisidir. Pənah sözü mücərrəd isim olduğuna görə C variantını burada səhv cavab kimi götürürük. Saçın ucun hörməzlər. Səni mənə verməzlər. Aman sarı gəlin. Altında xəçəgilmiş sözlərdəki səfi müəyyən edin. İsimdir. Bəli, saç sözü isimdir sadədir. Bəli, sadə isimdir, çünki burdakı "n" qrammatik şəkilçisidir. Mücərrəddir, bu artıq səfdir. Çünki saçı biz görürük, görə bildiyimiz isimlərsə konkret isimlərdir. 4-cü. Hansı halda düzəltmə isimlər verilmişdir? Baxırıq. Cavabınız olacaq A variantı. Gənc sözündən gənclik, yol sözündən Yoldaş gül sözündən güldan yaranıb, hər düzəltmədir və hər ikisi isimdir. Məsələn, B variantında ağıllı sözü sifətdir, ona görə beyni ümiyyətlə götürə bilmərik. Yuva sözü sadə isimdir. Bu da olmaz. Maral sadədir. Qamçı sadədir. İgid sadədir və sifətdir. Sürü e, bu da düzəltmədir, amma igid sözünə görə artıq bu variant çıxıb börtdgən sadədir. Ona görə E varianta getdi, işik sadədir. Yəni bir dənə düzgün variantımız qalır, A variantı. 5-ci. Cümlələrin birində çıxışlıq hal şəkilçisi yazılışından fərqli tələffüz olunur. Yəni çıxışlıq hal şəkilçisi yazılışından tələffüz olundanda dan, dən, nan, nən kimi tələffüz olunacaq. Baxırıq. Həyatdan gedib sən izin qalıbdır. Burda yenə həyatdan formasına tələffüz olunur, necə yazılır elə tələffüz olunur. B variantında daşlardan C variantına bulağınla. Cavabımız elə olacaq C variantı. Çünki burdakı dandən nan kimi tələffüz olunur bulağınla. 6. Çalış insanların işinə yara, qeysin əməlindən dünya zərxara. Nümunələrdəki isimlər hansı haldadır? İnsanların yiyəlik haldadır. Deməli, qaldı 3 variantımız. İşinə yönlük haldadır. Gəysin əməlindən, əməlindən çıxışlıq haldadır. Dünya adlıq haldadır. Zərxara isə təsirli haldadır. Yəni burada təsirli hal şəkilçisi gizlidir. Zərxaranı formasında əslində olmalı idi. Cavabımız olacaq A variantı. 7. Klasteri tamamlayan nümunələri müəyyən edin. Toplu isimdir. Yəni biz burada toplu isimləri seçməliyik. 1. komanda sözü və ilxı sözləri hər iki söz toplu isimlərdir. 8. Nümunədə şərhlənmiş sözlər haqqında doğru fikirləri müəyyən edin. Quyu və yaxşılıqı. Hər ikisi isimdir. Bəli, quyu sözü də, yaxşılıq sözü də isimdir. Birinci mücərrəd, ikincisi konkretdir. Bu yanlış fikirdir. Çünki quyu sözü konkretdir, yaxşılıq sözü mücərrətdir. Əksinə olmalı idi. 3. Birinci sadə, ikincisi düzəltmədir. Bəli, bu düzdür. Quyu sözün köküdür. Ya burada yönlük hal şəklisidir, yəni qrammatikdir. Yaxşı sözün köküdür, lq leksik, ı qrammatikdir. Yəni birinci sadə, ikincisi həqiqətən də düzəltmədir. Birincisi yönlük, ikincisi təsirli haldadır. Bəli, bu da düzdür. Quyuya sözündəki aə yönlük halın şəkilçisidir. Yaxşılığı sözündəki ı da təsirli halın şəkilçisidir. Hər kəsi topludur, bu artıq səhvdir, çünki heç biri toplu isim deyil. Cavabımız oldu 1, 3, 4. 9. Sözlərin qrammatik mənalarına görə uyğunluq müəyyən edin. Qrammatik mənalarına görə uyğunluq deyəndə nitq hissələrinə görə sözləri qruplaşdıracağıq. İsim. Qaraltı və tozanaq sözləri isimdir. 1-ə yazırıq: A, E. Sifət. Qırıq sözü sifətdir. Feil qaraldı sözü isə feildi. 10-cu Uyğunluğunu müəyyən edin. İsimdən düzələn isim, sifətdən düzələn isim, saydan düzələn isim. İndi baxırıq. 1-ci İsimdən düzələn isim. Bura olacaq C. Sənətkar sözündə sənət sözün köküdür, çar leksik şəkilçidir. Sənət ismindən sənətkar ismi düzəldi. Bir də cavab olacaq E. Həkimlik Həkim yenə sözün köküdür. Həkim ismindən həkimlik ismi yarandı. 2. Sifətdən düzələn isim. Bura aid olacaq. A variantı pis sifətindən pislik ismi düzəldi və B, B variantı yaxşı sifətindən yaxşılıq ismi düzəldi. 3-cü saydan düzələn isim bura da aid olacaq D variantı. 1 saylan birlik ismi yarandı. Gəldik C variantına. 1. Cümlələrdən birində mücərrət mənalı isim işlənib. Baxırıq. Cavab olacaq C variantı. C variantda fikir sözü mücərrət mənalı isimdir. 2. Mücərrət mənalı düzəltmə isim olsun. Yəni burada iki şeyə biz fikir verəcəyik. Həm mücərrət olmalı, həm də düzəltmə olmalı. Burada məsələn, fikir sözüdür, məna sözüdür. Bunlar ə, məqsəddir. Bunlar mücərrət mənalı olsalar belə düzəltmə deyillər. Ona görə cavablarımız bunlar olmayacaq. Təbii ki, cavabımız olacaq B variantı. Sınaq sözü mücərrətdir və həmçinin düzəltmədir. Sınaq felindən sınaq ismi yaranıb. 3. Eyler Venn diaqramını əsasında düzgün fikirləri müəyyən edin. Əsər əlamət və gözəl gölcək sözləri verilib. 1. İsimdir, bəli, əsər əlamət sözü isimdir. Mürəkkəb sözdür, bəli, mürəkkəb sözdür. Əsər əlamət Amma gözəl göyçək sözü də xəmürəkkəbdir. Yəni bu ikinci düzgün fikirdir. Amma ikinci əslində ortaq bir fikirdir. Ortada olmalı idi. Ona görə də ikinin yeri yanlış olduğuna görə onu səhv cavab kimi götürürük. 3. Yaxın mənanın sözlərin birləşməsi ilə yaranı. Bəli, gözəl göyçək sözü də, əsər əlamət sözü də yaxın mənanın sözlərin birləşməsi ilə yaranıb. Elə cavabımız olacaq C variantı. Bir də 4-ə də baxaq həm sifət həm də zərf kimi düşünülə bilər. Gözəl gölcək sözü yalnız sifət kimi düşünülür. Yəni zərf ola bilmir. Ona görə də 4-cü fikirdə yanlışdır. 4-cü. Yerlik halda olan söz hansı cümlədə işlənmişdi? Yerlik halın şəkilçisi da, də şəkilçisidir. Burada cavab olacaq E variantı məktəbdə sözü yerlik halda işlənmişdi. Burada yerlik hal şəkilçisini artıq görürük. 5 Saydan düzəlmiş mücərrəd mənalı isim. Deməli, kökü say olacaq və mücərrəd mənalı isim olacaq. Burda cavabımız olacaq A variantı. Çox sözü saydı, çoxdan çoxluq yaranıb, çoxluq isimdir və mücərrəd mənalı isimdir. 6. Mücərrəd mənalı düzəltmə isimləri müəyyənləşdirin. Burda yenə 2 dənə şeyə fikir verəcəyik. 1. Mücərrət mənalı olacaq 2 düzəltmə isim olacaq. A variantına baxan kimi gözlük, çəmənlik getdi. Mücərrət deyillər. B variantında odunçu mücərrət deyil, heç digər sözlərə baxmıram belə. C variantında təpəlik mücərrət deyil. E variantda şəhərlik mücərrət deyil. Cavab belə qalır D variantı bərabərlik, duyğu, düşüncə hər üçü düzəltmədir və hər üçü mücərrət mənalı isimdir. Yəni burada bərabər sözündən bərabərlik, duymaq sözündən duyğu, düşünmək sözündən isə düşüncə isimləri yaranıb. Gəldik 7-ciyə. Toplu isim işlənmiş cümlələr. Toplu isim işləmiş cümlələr olacaq 1. cəmaət sözü, 3. xalq sözü, 4. dəstə sözü. Cavabınız olacaq A variantı. 8. Nümunədə işarələnmiş sözlər haqqında doğru fikirləri göstərin. İlhamını və sazım sözüdür. Hər ikisi isimdir. Bəli, saz sözü də, ilham sözü də isimdir. Hər ikisi konkretdir. Bu yanlış cavabdır çünki saz sözü konkretdir, ilham sözü isə mücərrəd isimdir, 2 olmayacaq. Hər ikisi sadədir, bəli, hər ikisi sadə isimdir. 4. Birinci toplu, ikinci təkdir. Xeyr, heç biri toplu isim deyil bunların. 5-ci. Birinci təsirli haldadır, ikinci addı haldadır. Bəli, düzdür. Burda ilham sözün köküdür ə burada mənsubiyyət şəkilçisidir, n da burada təsirlilik hal şəkilçisidir. Burada saz sözün köküdür, ım mənsubiyyət şəkilçisidir. Hal şəkilçimiz yoxdur. Yəni həqiqətən birinci söz təsirlilik, ikinci sözsə adlıq haldadır. 9-cu test. Uyğunluğu müəyyən edin. 1. İsim adlıq haldadır, 2. İsim yiyəlik və çıxışlıq haldadır. Baxırıq A variantına. Həyat sözü Həyat sözü adlıq haldadır, ona görə 1-ə yazırıq. A variantı. B variantı. Əsərdir. Bəli, əsərdir sözü də adlıq haldadır. C variantı. Ədəbiyyat kitabı aldım. Ədəbiyyat sözü yiyəlik haldadır, kitabı sözü təsirlilik haldadır. Ona görə də onu e, uyğunlaşdıra bilmirik. D variantı. O yazıçının həyatından yazırdı. Yazıçının sözü Yəli haldadır. Həyatından sözü isə çıxışlıq haldadır. Ona görə 2-yə ya də yazırıq D variantı. E variantı xüsusiyyətlərindən sözü çıxışlıq haldadır, düzgünlükdür, adlıq haldadır. Belə bir uyğunluq olmadığına görə də E variantında heç bir yerə yazmırıq. 10. Uyğunluğu müəyyən edin. 1 sadə isim, 2 düzəltmə isim, 3 mürəkkəb isim. Deməli D variantı sadə isimdir. B və E variantları düzəltmə isimdir. Yəni məktəbdən məktəbli, igiddən igidlik yaranıb. Hazırcavatlıq və suqovşağı sözləri isə iki sözün birləşməsindən yaranıb. Yəni mürəkkəb isimlərdir. Gəldik D variantına. Cümlələrdə birində isim yoxdur. Baxırıq. Elə cavabımız olacaq A variantı. A variantında isim yoxdur. B variantında şəhər, hava sözləri. C-də sözü D variantında üz, iş, E variantında ev. Hamısı isimlərdir, amma A variantında ümumiyyətlə isim yoxdur. 2. Biri feildən düzəlmish isimdir. Baxırıq ki, D variantında örtmək felindən örtük ismi yaranıb. Cavabımız olar ona görə C variantı. 3-cü. Euler Venn diaqramını əsasən doğru fikirləri müəyyən edin. Elə bil yerdüyür gül çiçəyə bürünmüşdü. Maşınımız əyri üyri yollardan keçib düzənlliyə çıxdı. 1. Mürəkkəb sözlərdən birinin yazılışı səhvdir. Bağlıq yer yurd, gülçiçək hər ikisi düz yazılıb, yəni bu doğru fikirdir. Cavablarımızdan biri olacaq 1. Bir. 2. Mürəkkəb isim işlənmişdir. Bəli, mürəkkəb isim işlənib yeryurd və gülçiçək sözləri hər ikisi ə, mürəkkəb isimdir. Üçüncü ə, mürəkkəb sözlər ə, yaxın mənalı sözlərin birləşməsindən meydana gəlmişdi. Baxırıq. Yer-yurt yaxın mənalı sözdür, gül-çiçək yaxın mənalı sözdür, amma əyri-üyrü yaxın mənalı söz deyil. Bir tərəfi ayrılıqda məna bildirməyən sözdür. Ona görə üçüncü fikir səhvdir. Dördüncü Mürəkkəb sözün tərkibindəki sözlərdən biri ayrılıqda işlənmir. Bəli, düzdür, üyri sözü ayrılıqda işlənmir. 5. Mürəkkəb söz tərz bildirir, xeyr, tərz bildirmir. Sifətdir, əlamət bildirir. Ona görə cavabımız olacaq 1, 2, 4. 4-cü. Hansı bənddə düzəltmə isimlər verilmişdi? düzəltmə olmalıdı və isim olmalıdı. Ona görə A variantında soyuq sözü getdi. B variantda xallı sözü getdi. Çünki hər ikisi sifətdir. C variantında sona sözü düzəltmən isim deyil. Və sonuncu sözdə hamsinin. D variantında sürüşkən sözü isim deyil. Qaldı bir dənə E variantımız. Elə cavab E olacaq ölçməkdən ölçü, güldən gülcü, axmaqdan isə axan isimləri yaranıb. Hər üçü isimdir və hər üçü düzəltmədir. 5-ci. Düzəltmə isimlərdən birinin kökü saydır. Baxırıq. Birlik sözü düzəltmə isimdir və kökü də 1 saydır. 6-cı. Biri düzəltmə isim deyil cavab olacaq 6-dan otaq sözü. Yəni otaq sözü sadə bir sözdür, amma burada A variantı bitdən bitənək, daramaqdan daraq, döyməkdən döyənək, qapamaq felindən isə qapaq ismi yaranıb, amma otaq sözü sadə sözdür. 7. Toplu isimləri müəyyən edin. 1. əhali Toplu isimdir. 5 xalq toplu isimdir. 2 komanda toplu isimdir. Cavabımız olacaq 1, 2 və 5. A variantı. 8. Ümumi isimlərdən hansılar həm də xüsusi isim kimi işlənə bilər? Bunlardan biri olacaq ulduz, ulduz qız adı kimi də işlənə bilər. Olacaq çiçək və nərgis. Hər söz xüsusi həm də ümumi isim kimi işlənə bilər. 9. Yenə uyğunluqdur. Baxırıq. Dostluq sözünün kök və şəkilçiyəyiririk. Dost sözündən dostluq yaranıb, yəni dost ismindən dostluq ismi yaranıb. 1-ə yazırıq A variantı. Birlik 1 bir saydır, birlik isimdir, yəni 1 sayından birlik ismi yaranıb. C variantını yazacağımız bir yer yoxdur, ona görə bunu heç yerə yazmırıq. E variantı. Yaxşı sifətdir, yaxşı sifətindən yaxşılıq ismi yarandı. Ona görə 2-yə yazırıq E variantı. B variantı. Bacarmaqdan bacarıq ismi yaranıb, bitməkdən də bitki ismi yarandı. Yəni hər ikisinin kökü feildir, feillərdən isim yaranıb. 10-cu. Yenə uyğunluğu müəyyən edin. Sadə konkret isimdir, düzəltmə konkret isimdir, mürəkkəb konkret isimdir. 1-ə yazacağıq. B variantı həqiqətən kitab sözü sadədir, həmçinin konkretdir. D variantını heç irə yazmırıq, çünki arzu sözü müzərrət sözdür. Düzəltmə konkret isimlərə Çəkməçi sözünü yazırıq 2-yə. Və boyaq sözünü də yazırıq 2-yə. Boyamaqdan boyaq yaranıb, çəkmədən çəkməçi yaranıb. Hər ikisi düzəltmədir, hər ikisi konkret isimdir. Balıq qulağı da mürəkkəb isimdir, balıq və qulaq sözlərinin birləşməsindən yaranıb və həmçinin konkret isimdir. Ona görə A variantına yazırıq 3-cüyə. Gəldik E variantına. Biri yaxın mənalı feillərin birləşməsindən yaranan mürəkkəb feildir. Deməli, cavizli olacaq A variantı. Silib süpürməyə yaxın mənalı feillərdir, birləşiblər və mürəkkəb feil yaradıblar. Oturub durmaq əks mənalıdır, küsüb başmaq əks mənalıdır, qulluq etməyə və borca düşməyə də də heç bir yaxın mənalı söz yoxdur. 2-ci Hansı cümlədə iki düzəltmə fel işlənib? Baxırıq burada B variantına. İşləyirsən sözünün kök və şəkilçiyini ayırırıq. İş sözün köküdür. Burdan yaranıb işləmək feili, yəni iş ismindən işləmək feili yaranıb. ir zaman şəkilçisi, qrammatikdir, sən şəxs sonluğudur, qramatikdir. Yaşayasan sözündə. Yaş sözün köküdür yaş ismindən yaşamaq feili yaranıb. Burada bu grammatik şəkilçidir. Daha doğrusu bu leksik, bu grammatik, san da yenə şəxs sonluğudur, grammatikdir. Yəni B variantında iki düzəltmə feilimiz işləndi. 3-cü. Sifətdən düzəlmish feil hansıdır? Burada cavabımız olacaq C variantı. Yəni yaxşı sifətindən yaxşılaşmaq feili düzəlib. 4-cü. Məssər haqqındakı fikirlərdən biri yanlışdır. Məssər şəxsə görə dəyişir. Xeyr, məssər şəxsə görə dəyişmir. Yəni mən gəlməyim, sən gəlməksən, o gəlməkdir. Yəni şəxsə görə dəyişmək qeyri-mümkündür. Amma məssər hallanır, düzdür. Məsələn, getməkdə, getməkdən və s. məssər hərəkətin adını bildirir, düzdür. Maqəmək şəkilçisi ilə düzəlir, bu da düzdür. Lüğətlərdə feillər məsdar formasında verilir. Burda düzgün cavabdır. 5-ci. Bu feillərdən biri həm isim, həm sifət, həm də fel kimi işlənə bilər. Yəni biz amonim olan sözü tapmalıyıq. Bu da cavabımız olacaq. D variantı düz sözü. Məsələn, mildüzü, muğam düzü deyirəmsə, burada olacaq isim düz yol deyirəmsə olacaq sifət munzuğu ipə düzməyəyəyirəm. Sə artıq olacaq fel. 6 İnkar feillərdən biri indiki zamanda və ikinci şəxsin təkindədir. Baxırıq, ikinöbdə inkar fel olmalıdır. Susmuşdu, təsdiqdir. Qalan 4-ü inkardır. Və ikinci şəxsin təkində olmalıdır və indiki zamanda olmalıdır. Bacarmayacaqsan gələcək zamandadır danışmırdı indiki zamanda, oxumamışam keçmiş zamanda, yazmırsan indiki zamanda. Və üçüncü şərt, ikinci şəxsin təkində olmalıdır. Danışmırdı üçüncü şəxsin təkindədir. Ona görə B variantı da olmayacaq. Amma E variantı hər üç şərti ödəyir. Həm inkar feildir, həm indiki zamandadır, həm də ikinci şəxsin təkindədir. 7 klasteri tamamlayan nümunələri müəyyən edin. Yalnız hərəkət bildirir. Döşək sözü əşya kimi, isim kimi işlənə bilər. 3-cü getdi. Alaq sözü. Alaq həm isim kimi işlənə bilər. Yəni bitkilərin inkişafına məhəll olan yabanı bitki kimi, isim kimi işlənə bilər, həm də nə isə almaq mənasında, yəni biz gedək kitab alaq mənasında feyl kimi də işlənə bilər. Ona görə dörddə olmaz. Oxu. Bir var deyiram oxu zalı və yaxud kiminsə oxu. Ox mənasında təsirli halda olan ox mənasında və yaxud mənsubiyyət şəkilçili ox ismi mənasında işlənə bilər. Yəni oxu sözü də həm isim, həm də feil kimi işlənə bilər. Ona görə bird də ola bilməz. Baxırıq ki, testimizdə düzgün cavab variantı yoxdur. Onu da 2 beşi düzgün cavab variantı kimi götürürük. 8. Nümunədə işarələnmiş sözlərin hər ikisi haqqında səhv fikirləri müəyyən edin. Ağ xalət bürünlər zərnişan geyinməz. Feildir, nə edər sualına cavab verər. Bu düzgün fikirdir. Təsskikdədir. Bu yanlış fikirdir, çünki geyinmək sözü inkardadır. 3-cü şəxsin təkindədir. Bəli, 3-cü şəxsin təkindədir, bu da düzgündür. Sadədir. Xeyr, bürünmək sözü düzəltmə sözdür. Bürünməkdən bürünmək ərdə burda qeyri-gətə gələcək zaman şəklisidir. Amma geyinmək sözü bəli sadədir. Deməli 4-cü fikirdə yanlışdır və cümlənin xəbərdir, bu da düzgün fikirdir. Yəni 1 3 5 düzgün fikirdir. Biz də deyirik ki, ə, yanlış fikirləri seçin, 2 4 olacaq. Çünki geyinmə sözü inkardad da, təsdiqdə də deyil və bürünər sözdə düzəltmədir, sadə deyil. 3 9. Məsdər adlıq halda olsun, məsdər yönlüyü halda olsun, məsdər çıxışlıq halda olsun baxırıq məsəllərimizə. Gözləməkdən çıxışlıq haldadır, 3-ə yazacağıq A variantı. Rəhşən atasını rahatladdı, sonra tövləni hazırlanmağa getdi. Hazırlanmağa yönlü haldadır, 2-yə yazacağıq B variantı. Gəldik yaşatmağa vətənimizi. Yaşatmağa yenə yönlü haldadır. Gördüklərini söyləməyi unutma söyləməyi təsirli haldadır. Heç bir e, varianta uyğun gəlmir. Demək, eşitmək bunlar isə adlıq haldadır. 10. Fəilləri quruluşuna görə qruplaşdırın. Baxırıq. Qurulanmaq sözü. Qurulanmaq sözü düzəltmə sözdür. Düzəltmə feldir. Yəni qurudan qurula, ondan qurulanmaq maqda grammatikdir. Yaşıllaşmaq da düzəltmədir. Yaşıl sözün köküdür, laş leksikdir, maq grammatik şəkilçisidir. Yəni 2-yə yazacağıq. A, M. E. Təşkil etmək və çalışıb vuruşmaq mürəkkəbdir. 3-ə yazacağıq. B, C. Bağışlanmaq sözü sadədir. 1-ə yazacağıq. D variantı. E variantı. 1. İsimdən düzələn isim hansıdır? Bura aid olacaq B variantı. Dəniz isimdir, dəniz ismindən dənizçi ismi yaranıb. 2. Eylər Venn diaqramını əsasən düzgün fikirləri müəyyən edin. Plovun qazmağı ləzzətli idi. Yaşamaq yanmaqdı, yana san gərək. Baxırıq. Zəltmə sifət işlənmişdi. Həqiqətən də ləzzətli sözü düzəltmə sıfatıdır. Deməli 1-ci düzgün cavabdır. Məsər işlənmişdir. Baxırıq, məsərlərimiz yoxdur. Qazmaq sözündəki ə, qazmaq aşın altında olan qazmaqdan söhbət gedir, yəni o fel deyil. Deməli 2-ci yanlış fikirdir. Feillər təsdiqdədir. Plovun qazmağı ləzzətli idi. Ümumiyyətlə bu cümlədə feli yoxdur ki, təsviqdə də işlənmiş olsun. Deməli 3-cü də yanlış fikirdir. Sözlərdən biri düzəltmədir. Bəli. Yaşamaq sözü düzəltmədir. Yaş ismindən yaşa feili yaranıb. Cavabımız olacaq B variantı 1 4. 3-cü. Biri feildi. Baxırıq. A variantı qoru sözü feildi. Qorumaq felidir qaçaqaç isimdir, getgəl. İsimdir, böyük sifətdir, barmaq isimdir. 4-cü. Biri əks mənalı feillərin birləşməsindən yaranan mürəkkəb feildir. Burda cavab olacaq A variantı. Oturup durmaq əks mənalı sözlərdir, onlar birləşib mürəkkəb feil yaradıb. 5-ci. Feil haqqında fikirlərdən biri yanlışdır. Feil hərəkət bildirir, düzdür. Lüğətlərdə feillər məsdar formasına verilir, düzdür. Feil təsdiq və inkarda olur, düzdür. Feil hallanır, bu artıq yanlış fikirdir. Hallanan isimdir, feil deyil. 6-cı. İnkar feillərdən biri keçmiş zamanda. İnkar olacaq və keçmiş zaman olacaq. Baxırıq. Gəlməyəcək sözü gələcək zamandadır, A variantı getdi. Gözləmirdi sözü indiki zamandadır, B variantı getdi. Yazmırdı sözü indiki zamandadır. Getməyəcək sözü gələcək zamandadır. Amma görmədi sözü həm inkar feildir, həm də keçmiş zamandadır. 7-ci. Hansı cümlələrdə inkar formasını işlənən feil var? Maşın işləmirdi. Bəli, işləmirdi sözü inkardadır. Yarış başlandı. Başlandı təsdiqdədir. O böyüyün sözünü kəsməzdi. Kəsməzdi sözü inkardadır. Muzeydəki eksponatlara əl vurma, vurma sözü də inkardadır. Cavabımız olacaq 1 3 4. 8. Frazeoloji birləşmə şəklində olan feilləri müəyyənləşdirin. Ələ salmaq frazeoloji birləşmədir. Gözdən düşmək frazeoloji birləşmədir. Gəlbini qırmaq frazeoloji birləşmədir. 9. Fəilləri zamanlarına görə qruplaşdıracağıq. Baxırıq. Çox keçmişəm bu dağlardan, duruna gözlü bulaqlardan. Keçmişəm sözü keçmiş zamandadır, 1-ə aid olacaq A variantı. Dəm edəcək tarlasının hasilin, bəsləyəcək ailəsinin həm elin. Deməli, edəcək və bəsləyəcək sözləri gələcək zamandadır. 3-ə aid olacaq B. Quş qanadla uçar, insan diləylə. Uçar sözü gəliqcəti gələcəyi zamandadır. Çıxdı, doldu. Keçmiş zamanda olan feillərdir. Ağarır isə, bə ötür sözlərsə indiki zamanda olan feildir. 10-cu. Məsdər adlıq halda, məsdər iyyəlik halda, məsdər təsirli halda Ağlanmaqla gülmək bacı qardaşdır. Burada gülmək sözü adlıq haldadır. 1-ə yazırıq A variantı. Yalan danışsaq da başqalarına aldatmaq çətindir öz özümüzü. Aldatmaq sözü yenə adlıq haldadır. Yaxşı oxumağın xeyrini sonra görəcəksən. Oxumağın sözü yiyəlik haldadır. Atalar danışmağı gümüş, susmağı qızıl saymışlar danışmağı və susmağı, məsərləri isə təsirli haldadır. Yolunu gözləməkdən yoruldum, gözləməkdən sözü çıxışlıq haldadır. Heç bir yerə uyğun olmur.